Sirius ulduzu geceler göy yüzünde görünen en parlak ulduzdur. Astronomlar bu ulduzun bizden 8,5 ışık yılı uzaklıkta olduğunu müeyyen etmişler. Son dövrlerde müasir teleskoplar sayesinde Sirius ulduzunun özünden küçük ve adi gözle görülmesi gayri mümkün olan başka ulduzla birlikte hareket ettiği müşahede edilmiştir. Bu cüt ulduz sistemini alimler Sirius A ve Sirius B olarak adlandırmışlar. Bunlardan büyük ve parlak olup adi gözle görüleni Sirius A'dır. Güneşten 3 defa artık kütleye maliktir ve güneşten 10 kat daha parlaktır. Sirius B ise bir ağ cırttan ulduzudur. Adi gözle görünmür. Güneşle təqribən eyni kütleye malikdir. Fakat yer kürəsinin sadece 4 kat büyüklüğünde bir diametre olduğu için çok büyük bir sıklığı vardır. Sirius ulduzu, Sirius ulduz cütlüyü bize doğru saatte minlerle mil süratle yol alır. Sirius'un dünya üfüqünden çıkma periyodu ise bizim bir güneş ilimizle eynidir. Yani 365 gün 6 saat. Qədim Misirliler Sirius ulduzu ve güneş sistemi arasındaki bu maraqlı ortak xüsusiyyəti kəşf etdikleri için Sirius'un şərq üfüqünden ilk çıxdığı günü öz təqvim illərinin birinci günü olarak elan etmişler. Bu cür xüsusiyyətlerinden ötürü Sirius ulduzu bir çox qədim sivilizasiyaların maraq mənbəyi olmuş, bu ulduzun bəzi gizli güclərə malik olduğuna inanmışlar. Hətta bəzi qövümlər bu ulduza ibadət edəcək dərəcədə yollarını azmışlar. Halbuki hər şeyi olduğu kimi Sirius ulduzunu da yaradan, ona malik olduğu xüsusiyyətleri verən aləmlərin Rəbbi olan Allahdır. Ərəb dilində adı Şira olan Sirius ulduzu haqqında Allah Quranın Nəcm surəsinin 49-cu ayəsində buyurur. Şiranın da Rəbbi odur. Sirius A ve Sirius B ulduzları bir-birlerinin etrafında bir cüt yay şeklinde trayektoriya çizerek dolanırlar. Dolanma müddəti en hassas hesaplamalarla 49,9 il olarak müeyyən edilmiştir. Bu elmi məlumatlar dövrümüzdə Harvard, Ottawa ve Leicester kimi məşhur universitetlerin astronomiya bölmelerinin də təsdiqi ilə astronomiya qeydlərindən daxil olmuşdur. Bəzi elmi mənbələrdə bu haqda belə məlumat verilir. Ən parlaq ulduz Sirius həqiqətdə bir cüt ulduzdur. Trayektoriyasında dolanma periyodu 49,9 ildir. Bilindiyi kimi Sirius A və Sirius B ulduzları bir-birləri ətrafında hər 49,9 ildə bir cüt yay trayektoriyası çizərək dolanırlar. Burada diqqət ediləcək nöqtə hər iki ulduzun bir-birlərinin ətrafında dolanarkən yay formasında iki ədəd trayektoriya çizdikləri məsələsidir. Sirius ulduzundan Nəcm surəsinin 49-cu ayəsində bəhs edilərkən görmüşdük. Yenə Nəcm surəsinin 9-cu ayəsində çox maraqlı bir müqayisə ilə qarşılaşırıq. Onların arasındakı məsafə iki yay uzunluğunda, bəlkə ondan da yaxın oldu. Buraya qədər görüldüyü kimi Sirius ulduzundan surənin 49-cu ayəsində bəhs edilir, eyni surənin 9-cu ayəsində də iki ulduzun trayektoriyasına işarə edən iki yay ifadəsi qeyd edilir. Hər iki ayənin saylarının, yəni 49 və 9-u yan-yana gətirdiyimiz zaman isə bəhs edilən ulduzların yaxın bir keçmişdə müəyyən edilmiş dövr etmə müddətləri olan 49,9 il sayısının əmələ gətirdiyini görə bilərik. Burada Quranın başqa bir riyazi möcüzəsi ilə qarşılaşırıq. Əlbəttə ki, 14 əsr əvvəlin texnoloji imkanları ilə Sirius ulduzunun əslində biri adi gözlə görünməyən ikili ulduz sistemi olduğunu, bu qrup ulduzun hər birinin trayektoriyalarının yay formasında olduqlarını və dolaşma müddətlərinin də 49,9 il olduğunu bilmək qeyri-mümkündür. Alimlər ancaq 20-ci əsrin sonlarında bu məlumatları əldə edə bilmişlər.
Halbuki hər şeyi yoxdan var edən və mütləq hakimiyyətində saxlayan uca Rəbbimiz bu həqiqətləri Quranda möcüzəli bir şəkildə xəbər verir. Əlbəttə, ən doğrusunu Allah bilir. Quranın vəhy edildiyi dövrdə insanlar tərəfindən bilinməsi qeyri-mümkün olan bu elmi həqiqətlər bizə Quranın uca Rəbbimizin bir sözü olduğu həqiqətini bir dəfə daha isbat edir.